Paytaxtın Nəsimi rayonu Füzuli küçəsində yerləşən elektronika məhsulları satılan mağazalardan birində gecə saatlarında baş mühafizə idarəsinin kompyuterləşdirilmiş mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. Bu barədə Qalanyusa Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Nəsimi rayonu mühafizə idarəsində əməkdaşları tərəfindən dərhal operativ reaksiya göstərilib. Hadisə yerinə gələn polislər obyektə baxış keçirən zaman mağazanın mobil telefonların satıldığı hissəsində yanğının baş verdiyini müşahidə ediblər. Mühafizə polisləri xüsusi yanğınsöndürmə avadanlığı onlar vasitəsilə alovun qarşısını alaraq daha geniş miqyasda yayılmasına imkan verməyiblər. Yağının baş vermə səbəbləri digər dövlət orqanları tərəfindən araşdırılır.